Vaxtınız xeyir, ölkə başçısı birbaşa sizə səslənirəm. Mənim gənc yaşımdan qazandığım nailiyyətlər, bu medallar bu da, bu diplomlar, bu da gələndən sonra mənə verdiyiniz fəxri fərman. Bundan başqa heç nə vermirsən, bunları yiyə bilərəm mən, ölkə başçısı sizlə mən, birbaşa. Bunlar, gedirəm hansı bu sənin o orqanlar var, burada sosiala, icra başçısına hara gedirəm, deyirlər, hamısı öz qohumları, öz rayon balaca bir yerdə hamısını da tanıyırıq. Öz batısı oğlu, öz qardaşı oğlu, nə bilim, öz iyidəcənidir. Nə, deyir, cəhənnəmə gedibsən, müharibəyə, qaramazara gedibsən. Deyirəm, qaziyam, müharibə iştirakçıyam, nə ilə dolanım. Mən 240 neçə manat, 241 manat kartım var idi kommunal xidmətdə. Müharibəyə gedəndən sonra ondan da olmuşam. Mən burada müharibəyə könüllü rabitə, siviyyat, kəşfiyyat bölünə gedəndən sonra onu da kəsiblər. Mənim gənc yaşından qazandığım nailiyyətlər bunlar, diplom, medal. Bu sən qazilər, mən sənin üçün bir də səfərbəylik elədim, könüllü cəlb oldum, ölkəm üçün bunu eləmişəm. Siz mənə nə eləyibsiniz? Gələndən sonra bir qəpik vermişəm. İşığın, qazın, pılın nə ilə verməliyəm mən? Ha, biz burada boğulduk. Məni bu dəqiqəsən cinayətə cəlb edirsən. Gedəndə o dediyin orqan işçiləri ki, cərə gedirsən müharibə cəhənnəmə, mən məcburam ki, ermənini öldürdüyüm kimi onların da ya öldürəm, ya özümü boğub burada nəsə eləyəm. Bezin töküb yandıram. Niyə baxmırsan? Görsən bilmirsən biz nə ilə dolanmalıyıq. Görmürsünüz? Nazirlər, deputatlar, hara baxsan? Böyle danışmağa bir şey, yani mən buna baxmalısan, ya baxmalısan gündə bir qazi özünü asır, edam eləyir, biri körpüdən atır. Ara baxsan, görmürsən bularsa, ha? Baxın da buna. Bu mənim medallarımı istəmirəm, verirəm özü vayni bileti ya da mənə yol pulu ya nəyisə, şeylər, çıxın bu ölkədən çıxın gedin, istəmirəm sənin. Bu Azərbaycan, yenə də Azərbaycan problemi olsa, hansısa ölkədən davası olsa gələrəm. Öz anama, nə bilim, nəslimə görə, qeyrətimə görə. Yəni, ondan biz qalan dövürük. Amma sizin də qeyrətiniz olsun, baxın da. Niyə baxmısa? Hansı orqana geçsən, dircərə geçsən, müharibə cənimə. Çünki o, görməyib bax o çətinliyi. O çətinliyi görənlər özləri bilir mən nə deyirəm. Açsız, nə çəkmişim. Deyir, gedirsən, borcun idi, gedmə. Nə borcum idi? Əskərlik olmuşam, əskərlik vaxt apel müharibəsi olub, onda da iştirak eləmişəm. Gəlmişəm, bu dəqiqə məni çağıran yox idi. Sərhəd qoşunda olmuşam. Bütün o orqançiləri bilər, sərhəd qoşun çağırır, könüllü məhz qeyrətimə sıxışdırmadım. İki qardaş, atam da yazılmışdı, gözdən əlildi. Onu aparmadılar. Bir yük maşını vardı, onu da apardıq, o da partladı. Nə ilə dolanmalıyam mən bu dəqiqə? Niyə baxmısan, hara baxsan? Mən demək istəyirəm ki, bu müharibədə ya mənə düşən 5 rayonda iştirak eləmişəm. Yəni, adlarını saymaq deyəndə ki, hamısı yazılı, vayni biletmədə 5 rayonda iştirak eləmişəm. Mən bunları neynirəm bu dəqiqə? Niyə baxmırsan, niyə bilmirsən? İşıq bılın, qas bılın, nə ilə ödəməliyəm mən? Bu, mənim 24 yaşım var, bir dəqiqə mən o problemi çəkməli döyürəm neft ölkəsində, qaz ölkəsində. Hamısı sən yeməli döyürsən, mən də yeməliyəm. Çünki bu, mənim də ölkəmdir. Bizim ölkəmizdə qazilər, şəhid ailələri bizə də çatmalıdır nəsə. Tək bu orqanda oturanlar yeməli döyür. Bu nefti, qazı, nə bilim, bu... Var bu, bilirəm də, məlumatımız var. Yəni, mənə düşən budur, idman, bayrağı yüksətmək, müharibəyə gedmək getdim. İndi bax da mənə, hara baxsan. Əmək və əhalinin Sosial Müdafiə Nazirinin yolladığı bu Cəlilabad rayonuna sosiala müdür Fərasim. Bu, akazvası başda səfiyin biriymiş, dəliymiş, anormaldır, bunun başı çatmır. Çünki mən 10 dəfələrcə qəbulunda olmuşam, demişəm, nailiyyətlərimi də göstərmişəm, aparmışam özümdən bu diplomu və qaziyəm. Deyib, cərə gedibsən müharibə, 5-də cəhənnəmə. Bunun başı çatmır. Bu səfəyə bura nəyə yollayıbsan, müdafiə naziri? Yəni, bu anormalı, bu şəhid ailəsi gəlir, mən dəfələrcə orada olmuşam, qazilər gəlir, bu bizə verdiyi cərə gedibsən 5-də cəhənnəmə. Mən buna dərdimi deyirəm, deyirəm, vəziyyət acınacaqlıdır, işıq, qaz. Yəni, sosial müdafiəsən də sən bizə baxmalısan günü bu gün. Sənin vəzifən, işin, sənə nəyə yollayıblar bura, bizə baxmaq üçün. Bu, mənə deyir ki, bu deyə hökumət başçısına ayırmır sizə belirləmə, o mənim məlumatım var ki, ayırırlar, baxırlar. Amma bunu mənə verdiyi cavab deyir, 5 cəhərə gedibsən, 5-də cəhənnəmə. Bunun başından bir güllə əksidir.